Goranboyda heyvanlar saxlanılan, bəslənilən və satışa aparılan obyektlərdə patogen və şərti patogen mikroorqanizmlərin məhv edilməsi məqsədi ilə dezinfeksiya tədbirləri həyata keçirilib. Rayon Baytarlıq İdarəsi tərəfindən ayrı-ayrı heyvandarlıq təsərrüfatlarında təşkil olunan dezinfeksiya işləri ilə yanaşı dezinseksiya və deratizasiya tədbirləri də icra olunur. Dezinfeksiya aparılan zaman xüsusilə yem və su qablarının, divarların aşağı hissələrinin, ara kəsmələrin, kanalizasiya xəttlərinin mexaniki təmizliyinə də fikir verilir. Profilaktik tədbirlərin davamlı olaraq aparılması nəzərdə tutulur. Goranboy rayon ərazisində epizotik sabitliyin qorunmasında və zoonoz xəstəliklərin qarşısını alması məqsədi ilə aparılan tədbirlərlə əlaqədar malqaranın, davarların, quşların yetişdirilməsi və saxlanılan binalar dezinfeksiya və dezinseksiya edilir. Cari il ərzində Goranboy rayon ərazisində mövcud olan epizotik sabitlik qorunması üçün epizotiya əleyhinə diagnostika və profilaktik tədbirlər planına uyğun olaraq bütün növ heyvanlarda profilaktik tədbirlər icra edilmişdir.